Yenə Trendyol'dan çox faydalı bir sifarişlə gəlmişəm. Düz Azərbaycana çatdırılma ilə çamadan sifariş etdik. Rəfiqəm nə vaxtı çamadan axtarışındaydı və ona linkini atmışdım. O da görən kimi ki, Azərbaycana çatdırılma var, tez sifariş etmişdi. Balaca, orta, böyük 3 ədəd çamadana cəmi çatdırılma daxil 128 manat pul ödəmişdi. Təəssüf ki, bu çamadanların Azərbaycana çatdırılması hal-hazırda ləğv edilib. Amma sizin üçün sırf Azərbaycana çatdırılma olanları linkdə əlavə edəcəm. Hətta içərisində mənim də sifariş etdiyim var. Bu şəkildə gördüyünüzü sifariş etmişəm 3 ədəd. Düz evimə qədər çatdırılma daxil cəmi 121 manat tutdu. Hətta linkdə 4 ədədi 175 manat olanı da var. Məncə çox sərfəlidir. Həqiqətən çox keyfiyyətli çamadanlardır. Material olaraq davamlıdılar. 360 dərəcə dönən təkərləri var. Üzəri şifrəlidir, yəni istədiyiniz şifrəni qoyub bağlaya bilərsiniz. İçərisi də çox genişdir. Bir neçə bölmədən ibarətdir və rahatlıqla səliqəli şəkildə paltarlarınızı, digər əşyalarınızı bura yerləşdirə bilirsiniz. Rəfiqəm sifarişindən çox razı qaldı. Elə mən də səbirsizliklə öz çamadanımı gözləyirəm. İstəsəniz gələndə onu da sizin üçün çəkib paylaşa bilərəm. Linkləri storydədir.